Pilotsuz uçuş aparatlarının müharibələrdə nə qədər faydalı olduğunu bütün dünya gördü. Bu ilk dəfə İdlibdə, sonra Liviya və Qarabağda, ardınca Ukraynada nümayiş olundu. Bunu Baykar müdafiə sənayesi şirkətinin idarə heyətinin sədri Səlcük Bayraqdar deyib. Onun sözlərinə görə Türkiyənin səsdən sürətli pilotsuz qırıcı təyyarəsi Baykar Qızılalma bir sıra göstəricilərinə görə ABŞ-ın 5-ci nəsil F-35 qırıcısını üstələyəcək. Bayraqdar bildirib ki, gələcəkdə klassik döyüş təyyarələrinə qarşı hava döyüşlərində də iştirak edə biləcək. Biz pilotsuz qırıcının səsdən sürətli versiyasını istehsal etməyi planlaşdırırıq. Qızıl Alma klassik döyüş təyyarələrinə qarşı hava döyüşlərində istifadə edilə bilər. O tam hazır olduqdan sonra bəzi göstəricilərinə görə F-35 qırıcı təyyarələrini üstələyəcək deyə o bildirib. Onun sözlərinə görə Qızıl Alma pilotsuz döyüş təyyarəsi F-35 qırıcısı kimi 5-ci nəsil təyyarədir, lakin məsafədən idarə olunur. Gələcəkdə bu POA 5-ci nəsil klassik aviasiya üçün çağırış olacaq. Qeyd edək ki, ilk dəfə 2022-ci ilin avqustunda Samsun şəhərində keçirilən Technofest Aerocosmic sərgisində təqdim olunan qızıl alma Türkiyənin səsdən sürətli puasıdır və Mius pilotsuz uçuş təyyarəsi kompleksi layihəsinin bir hissəsi kimi hazırlanıb. Puanın uçuş kütləsi təxminən 6 tondur ki, bunun da təxminən 2 tonu faydalı yüktür. Qızılalma 12 kilometr yüksəklikdə 5-6 saat uça bilər. Kampaniyanın məlumatına görə, Satcom şəbəkəsi ilə işləmək qabiliyyəti sayəsində pohunun uçuş diapazonu məhdudiyyətsizdir. Ötən ilin dekabrında ilk uçuşuna həyata keçirən Qızılalmanın stend sınaqları artıq başa çatır.